Erastun Bey'den gelip. Alo. Salam Kurban Bey. Salam Erastun Bey, buyurun, efirdeyiz. Üzü istedim, müdaxil edemeye mecbur buyurun, oldum. Buyurun. Bazı şeylere aydınlık getirmek istedim. Herkesi salamlayıram. Kurban Bey, sağ olun ki Qabil müəllimin çıxışını təqdim edirsiniz. Ama onunla bağlı bir neçə qeydim var. Azer Freedom kanalının büyük izleyici auditoriyası var ve bu auditoriya günü gündən büyüyür. Abone olanlar da, izleyenler de. Xahiş edirəm, materialları təqdim edəndə elə təqdim edin ki, bu mənim şəxsi xahişimdir sizdən. Buyurun, buyurun. Bu yeni gələn insanlar belə düşünməsin ki, bu məsələ haqqında bugün Qabil Hüseyinliyə qədər danışan olmayıbdır. Bu efirdən 50 min dəfə deyilirdi ki, Rusiya kəşfiyyatının Azərbaycan ordusunun döyüş qabiliyyətini sarsıtmaq, Azərbaycanın müdafiə qabiliyyətini zəiflətmək və hansı məqsədlərlə hətta bunu həyata keçirmək istədiyi və keçirdiyi əməliyyatdır. Yəni, Qabil müəllim Amerika kəşf eləməyibdir. Hamımızın illər boyu dediyimiz şey Qabil müəllim sadəcə olaraq təkrarlayıbdır. Siz Qabil müəllimin çıxışını hökumətin mövqeyi kimi təqdim edirsiniz, anlayıram. Buna görə bu biraz diqqət çəkən olur. Bəli, mən ona özür istəyirəm, Ərəstun bəy, onu yəni hakimiyyət bilirsiniz də Qabil Hüseyin hakimiyyətin əlaqələrini. Mən hakimiyyətin nümayəndəsi kimi onun bu deməyini yüksək qiymətləndirirəm ki, yəni o da artıq gəlir siz deyəni, biz deyənlərin hamısını təkrarlayıb təsdiqləyir. Yəni onu mənə də gəlir ki, vurğulamaq lazımdır ki, yeni gələn, yeni qoşulan insanlarda yanlış təsəvvür yaranmasın ki, bu günəcən biz elə bilin ki, lülə qurutmuşuq. Bizim heç nədən xəbərimiz olmayıbdır. Bu cinayəti kimlər törədib, hansı məqsədlə, nə məqsədlə. Bu birbaşa hibrid müharibənin elementidir, bu dövlətə xəyanətdir, bu casusluqdur. Və dəfələrlə bu efirdən tələb olunubdur ki, cinayət məcəlləsinin bu maddələrlə cinayət iş açılmalıdır tərtər qətliamından bağlı. Amma heç gördük ki, qəsdən adam öldürməni də vermədilər. Amma başqa bir məqama toxunmaq istəyirəm. Hesab edirəm, bu çox vacib məqamdır. Deməli, hər dəfə Azərbaycanla Rusiya arasında ciddiyyətlər yaranan kimi Nəcməddin Sadıqova qarşı belə bir kampaniya başlanılır. Mənə sual verə bilərlər ki, bugün Azərbaycanla Rusiya arasında ciddiyyətlər varmı? Bəli, var. Bunun əlamətləri də var. Əlamətlərindən biri odur ki, Qarabağda ermənilər qalmaya-qalmaya Rusiya artıq neyinir? Postların sayını artırır. Sülh məramlı deyilən Rusiya işğalçı qüvvələri. Sual olur, niyə? Nə məqsədlə? Rusiya görüntü yaradır ki, güya Azərbaycandan qoşun çıxarır və bunu bir pəh-pəhlə xalqa təqdim edirlər. Sonra özləri də təqsib edirlər ki, heç bir qoşun falan çıxmır. Hər şey qalır yerində. Və birdən Sankt Peterburqda AMON gəlib Azərbaycanlıların toyuna müdaxil edir. Yabırsı şəkildə Rus AMON-u. Açıq-aşkar irqçilik, ksenofobiya, şovinizm əlamətlərindən insanları döymək, qurmaq, qurub yerə sərmək, toyda. Belə vəhşilik ancaq Rus milləti eləyə bilər. Rus dövləti yox, Rus milləti. Bu Rus millətinin təbiətindən gələn bir şeydir. Və o cümlədən tərtərdəki vəhşilik də Rus texnologiyasıdır. Mən sizə xahiş edirəm. Bugün İsrail mövzusu çox həssas mövzudur. Bəli, İsrail Qəzada cinayət törədir, bu hərbi cinayətdir. Bunu artıq dünyanın böyük bir hissəsi etiraf eləyir, deyir. Hələlik İsrailə yarınan qərb siyasətçilərindən başqa. Hər kəs bunu etiraf eləyir. Yahudilər özləri etiraf eləyir, İsrail özündə etiraf eləyirlər. Amma gəlin bu məqamda aparıb tərtər qətliamını İsrailə bağlamaya. Bu yanlış fikir yarada bilər və bir nəfərin rəyi də yanlış ola bilər. Yadınızdadır, o gün sizə bir nəfər səs qeydi göndərmişdi ki, mən 1000000% bilirəm ki, Azərbaycan dəmir qübbə almayıb İsraildən. Mən onun 1000000 dənə sübutunu attım sizə ki, baxın Qurban bəy, burada həmin o sübutlar. Yəni, biraz bu məlumatlarla ehtiyatlı davranan. Tərtər qətliamının arxasında Rusiya kəşfiyyatı dayanır. Bugün Nəcməddin Sadıqova olan güya təzdiqdə bir daha bunu sübut edir və Nəcməddin Sadıqovun cavabı da
Yəqin oxumuşsun o cavabını. Nəcməddin Sadıqov unikal aza açıqlama veribdir. Zəng ediblər. Siz ümid edirəm düşünmürsünüz ki Nəcməddin Sadıqov o qədər sadə lövh adamdır ki hazırlıqsız filansız durub harasa açıqlama versin. Xeyr. Təzə verib açıqlama hazırlaşdırılır. Bəli, bəli, oxuyuram sizə açıqlamanı. Hər kəs eşitsin. Mən bu məsələlərlə bağlı danışmaq istəmirəm. Çünki buna vaxtım və həvəsim yoxdur. Təzədir, bəy, köylü olmağa bax mən bilən. Qurban bəy, bugünkü tarixlə verilibdir. Bugün öz veriyor, təkrar materialdır. Xeyr, təkrar deyil, Qurban bəy. Bugün verilibdir. Bugün unikal az yayıb bunu. Həvəsim yoxdur. Ümumiyyətlə bu məsələlər sizi niyə narahat edir ki? Xahiş edirəm, məni bunlara görə narahat etməyin. Mən artıq belə məsələlərə görə yorulmuşam. Əvvəl isə Nəcməddin Sadıqov başqa bir açıqlama vermişdi. Demişdi ki, gedin yerinizdə oturun. Yadınızdadırsa, daha sərt açıqlama vermişdi. Bu Azərbaycan hakimiyyətinin Tərtər qətliamından spekulasiyasından başqa heç nə deyil. Rusiya ilə münasibət bir balaca dərdinləşən kimi, Rusiya təzyiq edən kimi Azərbaycan medianın əlindən özünün o siyasi camiyədəki ekspertləri, nə bilim təbliğatçıları vasitəsindən mesaj verir ki, Tərtər cinayətini aça bilərəm. Söhbət bundan gedir. Bu artıq neçənci dəfədir bu qanuna uyğunluq təkrarlanır. Nəcməddin Sadıqovun yaxşı Tərtər qətliamını qoyduq bir kənara. Ayağında maliyyə cinayətlərinin olması artıq məhkəmə ifadələrində öz əksini tapıldı. Və Nəcməddin Sadıqov çoxdan istintaqa cəlb olunmalı idi. Amma kim tərəfindən? Tofiq Şah Muradov kimi birini istintaqa cəlb edə bilməyən Kamran Əliyev tərəfindən. Kamran Əliyev kimdir ki, Nəcməddin Sadıqov istintaqa cəlb edəsin? Nəcməddin Sadıqovun da bu tipli açıqlamaların hamısı o deməkdir ki, mənim arxam möhkəmdir, heç mənim yanımdan yer olub ötə də bilməsin. Səbət bundan gedir. Bu qədər sadədir hər şey. Qaldı Nəzakət Məmmədova ilə bağlı. Mən buna heç vaxt münasibət bildirməmişəm. Nəzakət Məmmədova casusdursa, casusluğa görə həbs olunubsa, bayaq izləyicilərdən kimsə yazdı bunu. Hanı bunun rəsmi açıqlaması? Elə dövlət olar. Azərbaycanın Milli Təhlükəsizlik Nazirliyinin və sonradan Dövlət Təhlükəsizlik Xidməti, onun tələfi olan Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşı olmuş bir adam tutulur, media səhərdən axşamacan yazır ki, bu Rusiya casusluqda ittiham olunub tutulub, bir dənə rəsmi açıqlama yoxdur. Deyirlər, filan məhkəmə buna həbs qət imkan tədbiri seçib, qərarı çıxarıb, məhkəmədən açıqlama yoxdur. GTX-nın keçmiş zabiti tutulub, heç bir açıqlama yoxdur. Arif Hacının oğlu günahı olmadan qəza törədib, rəsmi açıqlama var ortada. Necədir sizin üçün? Qubadiqat oğluna bağlı 50 dənə açıqlama var. Gah FETÖ-çü elan elədilər, gah neyin edilər. Azərbaycanda çox iğrənç bir praktika formalaşıb. İnsanları işverən medianın əlindən ləşələmək. Məhz işverən media adı belədir. Nazim Bəy Dəmirli necə həbs elədilər. Bəxtiyar Hacıyevi, onun o şəxsi həyatını filanı qoyuram bir qalın. Necə həbs elədilər. Qubad İbadoğlu necə həbs elədilər. Nəzakət Məmmədovanı necə həbs elədilər. Bu göstərir ki, Azərbaycanda hüquq sistemi yoxdur. Hüququn adı belə yoxdur. Nəyə görə ölkənin hüquq mühafizə orqanlarının adından işverən funksiyasını yerinə yetirən media çıxış eləməlidir. Bəli, işverən, bunun başqa adı yoxdur. İnsanları ləkələyən, böhtan atan,
olmayan cinayeti onların ayarına yazan medyanın adı işverendi. Erastun Bey, axı çok ağır ifadədir. Üzr istəyirəm, Erastun Bey, axı indi sizin de, mənim de, mən bilmirəm, belki de siz farklı yanaşırsınız, ama mənim de, mən, cəmiyyətdə de ciddi qəbul olunan bir çox televiziyalar, informasiya vasitələri de axı həmin informasiyana yayırlar deyənmədən. İşverən deyirlər də, qurban. Bir Azərbaycanda yani bir dənə də olsun ləyaqətli, nə bilim, müstəqil televiziya qəzəyə qalmayıbdır. Belə olmaz mı? Çox az qalıbdır. Barmaqla necə olmur? Niyə olmur ki? Bir ölkədəki hüquq sistemi məhv olunub. Bir ölkədəki vəkillik institutu məhv olunub. Siz düşünürsünüz ki, bu ölkədə medianın məhv edilməsi mümkün deyil. Bu çox asan bir şeydir. Bu qat-qat asan bir işdir. Yavaşlıq. Bir ölkədə siyasi partiya adlandırılan oyuncaq qurumlar 70-ci illərin zəhmətkeş məktubları sayağı İlham Əliyevə dəstək məktubu imzalayır. Siz düşünürsünüz ki, bu ölkədə siyasi sistem qalıbdır. Heç bir şey yoxdur. Özümüzü niyə aldadırıq? Reallıq budur. Nəzakət Məmmədovanın həbsi də məhz həmin qaydada həyata keçirildi. Ərəstun bəy, bu Nəzakət xanımə bağlı bir sualım var. Fikrinizi yaddan çıxartmayın, zəhmət olmasa. Buyurun. Siz o sistemdə işləmirsiniz deyə mən bu sualı sizə verirəm. Bayaq dedim mən efirdən, bilmirəm, eşitdiniz yoxsa. Nəzakət xanım 10 il vaxt deyirdi ki, işləyib təmin sistemi. Bəli, eşitdim. Eşitdim, bəli. Əgər bu günləri Nəzakət xanım doğrudan da hər hansı bir xarici dövlətin agenti olduğu ortalığa çıxırsa, daha kimlər məsuliyyətə sizə cavab olunmalıdırlar o sistemdə? Qurban bəy, birinci orada daxili təhlükəsizlik məsələlərinə baxan bir inspeksiya qurumu var. O, Nəzakət Məmmədovanın bilavasitə rəhbəri olmuş şəxslər, onu ora təqdim edənlər, bunlar hamısı araşdırılmalıdır. Onu işə götürən kadrlar idarəsi, bunlar hamısı ciddi şəkildə araşdırılmalıdır. Mən heç kim ittiham eləmək istəmirəm ki, kimsə onu ora yerləşdirib, mənim sübutum yoxdur. Amma təhqiqat praktikası belədir. Bu adamla bağlı ona təqdimat verənlər, onu işə götürənlər, ona tapşırıq verənlər hamısı başdan ayağa araşdırılmalıdır. Qurban bəy, Nəzakət Məmmədova Eldar Mahmudovun dövlətində götürülür işə. Milli Təhlükəsizlik Nazirliyində Nəzakət Məmmədova kimi casusa Rusiyanın ehtiyacı olmuyordu. Rusiyanın casusları Eldar Mahmudov, Hilal Əsədov, Akif Çovdarov oturmuşlar o nazirliyin başında. Azərbaycanda yüzlərlə Azərbaycanlını əməkdaşlara cəlb edib, qeydiyyata salmadan onların sənədlərini harasa ötürüblər. Siz təsəvvür edirsiniz, bu nə deməkdir? Və bu işləri görən adam həbsxanada İlqar Əliyev, görbəgör, polkovnik. Onda o aradan Əhməd götürdülər də onda? Bəli, Şapalaq Əhmədin dayısı. Əhməd onun agentiydi. Onu da aradan götürdülər, məsələ bitdi. Sizə təəccüblü gəlmirmi ki, bugün Əhməd Şapalaqski Türkiyədəki... Adın düz deyin, Qafaz Əhməd. Qafaz Əhməd, Şapalaq yox. Qafaz Əhməd olsun. Mən biraz mədəniləşdirirəm. Qafaz Əhməd dünyada məşhur. Deyə bir dəqiqə beynəlxalq tədbirlərdə iştirak edir. Qurban bəy, onu Türkiyədə bugün ictimai rəyə sırayan kanal, TV kanalı və deməli, media portalları birbaşa Rusiya bağlı Vətən Partiyasının media resurslarıdır. Rəsulun bəy, o tək orada yox, o Türkiyənin rəsmi dövlət kanallarına çıxır. Erdoğan'ın kanalına, dövlət kanalına qədər gedib çıxır. Bəli, bəli. Amma siz niyə hesab edirsiniz ki, Türkiyənin dövlət orqanlarında Rusiya agentləri yoxdur? Yəni, bu qədər informasiya bilməyir. Yəni, deyirsiniz, izləmirlər bizim bu məlumatla, bura düşmədim. Türkiyə görmür ki, nə və kim kimdir? Bu nətər dövlət, o da dövlət yoxdur, nə belə çıxır ki? Görmür də, Qurban bəy. Masadın şişirdib tərifini göylərə qaldırmamışdılar. Ay, bunlar nə bilim, belədirlər, dünyanın o başından vurub, bu başından çıxır. Qulağının dibində
Həmas o boyda əməliyyat keçirdi. Heç yadlarına da düşməmişdi ki, orada nəsə hazırlanır. Elə əməliyyat 5 gün, 10 günə, 5 aya hazırlanmır. İllər tələb olunur. Biz heç nəyə işitməyək, heç nəyə əhəmiyyətini artırmayaq ki, ay Türkiyənin nə bilim xüsus hizmət orqanları belədir, ay CIA elədir, ay nə bilim MI6 belədir, ay Mossad elədir. Bunca boş söhbətlərdir. İnsan faktoru var ortada. İnsan faktorunda da nə var? İnsanın laqeydliyi var, məsuliyyətsizliyi var, şəxsi maraqları var, hansısa maraqlara xidmət eləməsi var. Demək istədiyim başqa şeydir. Eldar Mahmudov Milli Təhlükəsizlik Naziri təyin olunandan təxminən bir il sonra Ermənistanda Azərbaycan kəşfiyyatına işləyən agentlər iş olundu. Və həmin agentlərin ermənilər idi, Azərbaycan kəşfiyyatı işləyir. Onların sorğu protokollarını ermənilər internetdə dərc eləmişdi. Adamlar etiraf edirlər, necə kimlərlə kontakta giriblər, necə əməkdaşlığa cəlb olunublar. Sonra bu erməniləri əməkdaşlığa cəlb edən Azərbaycan MTN əməkdaşı qaçdı getdi ölkədən. Birisi niyə qaçdı getdi? Çünki onu günahlandıracaqdılar sızdırmaqda. Halbuki o siyahını, o məlumatı Moskvaya rəsmi olaraq Eldar Mahmudov təqdim eləmişdi. Azərbaycan MT-nin başında xəyanətkar oturub. Nəzakət Məhmədova kimdir ki orada? Vəziyyətimiz o təhlükə. Eldar Mahmudov Rusiya kəşfiyyatının o vaxtki rəhbərinin tapşırığıyla Əli İnsanovu və Fərhad Əliyevi tutub həbsxanaya atdı. Güya dövlət çevrilişi adından. Soruları hansı maddələrlə mühakimə elədilər? Yadınızda iqtisadi cinayətkarlıq maddələrlə. Korrupsiya, rüşvət, mənimsəmə filan. Nəzakət Məhmədova kimdir? Ona Rusiyanın nə ehtiyacı var? Nəzakət Məhmədovanın davranışı şəxsən məndə ikraf doğurub hər zaman. Açığını deyirəm. Çünki dəhşət dözümsüz, cılız, o birisi üzr istəyirəm, çox-çox üzr istəyirəm hər kəsdən. Nəzakət Məhmədov adi bir bazar arvadıydı. Mən bu ifadəyə görə bütün qadınlardan və ilk növbədə bazar arvadlarından üzr istəyirəm. Çünki ondan da aşağıydı. Bax, o Şadiyə haqqında danışdığı, Rauf haqqında danışdığı da böhtandı. Böhtandı? Özür, niyə o böhtandı? Bəli, böhtandı. Mən sizə deyim, niyə böhtandı? O Raufun arvadından bunun intriqası oludur. Onlar bir yerdə işləyəndə yola getməyiblər MTN-də. Onlar ər-arvad kişidə MTN-də işləyiblər. Rauf İsmailov mənlə bir mərtəbədə işləyibdir. Bilirsiniz, yəqin ki, İravanın mərkəzində kiçik bir Azərbaycanlı məkanı qalmışdı axıra qədər. Və o Azərbaycanlılar İravanda böyük əksəriyyəti erməni ləhcəsi ilə danışırdı. Bilirsiniz yəqin bunu da. Necə ki, Bakıdakı ermənilər Azərbaycan ləhcəsindən danışırdı. Mən Rusiyada oxuyub gəlib, Bakıdakı rusları işləndə gülmək tuturdu məni ki, bunlar rus dilində danışmırlar, Azərbaycan ləhcəsindən, Bakı ləhcəsindən danışırlar. Rusca. O bunu əsas gətirir. Rauf İsmailov Azərbaycan xüsusi xidmət orqanlarından özlə vaxtı ilə 5-ci şöbə var idi, 8-ci şöbə var idi, Kəşfiyyat İdarəsində. Sonradan struktur dəyişikliyi getdi. Yəni, erməni Kəşfiyyat şöbəsində çalışıb, mükəmməl erməni dili bilirdi, erməncə məktəbi qutarmışdı. Müdafiə Nazirliyində də ciddi işlər görübdü. Burada Nəzakət Məhmədova onu ləkələməklə məşğul. Ərəstu, mən üzr istəyirəm, o Rauf haqqında tək nəzakət yox. Adamın şəcərəsi bəllidir, Qurban bəy. Yox, bizim efirdə başqa bir axı zabitə danışıb o barədə. Bir hərbisi də, bizim efirdə bir hərbisi də danışıb onun barəsində. O Raufun haqqında. Qurban bəy, mən Raufdan bir idarədə işləmişəm. Yox, niyə verir məhkəmiyə onlar? Dillərin ağır günlərindir. Yox, bildim. Niyə məhkəmə verib onda təhsil elətdirmədilər? Ən azı böhtana göz tuturmadılar. İndi şəhəbim tuturlar. Niyə? Deyim sizə niyə, Qurban bəy. Buyurun.
gedəcəklər həmin məhkəmədə, müəyyən YouTube kanallar çəkəcəklər, başlayacaqlar hər cür təbliğat aparmağa. Və bundan başqa da Rauf İsmayılov uşaq deyil, Müdafiə Nazirliyinin Kəşfiyyat Baş İdarəsinin rəis müavini işləyibdir. Rauf İsmayılov o vəzifədən Erməniyə işləsəydi, o çıxarılmazdı. O indiyəcən Erməniyə işləyənlər, Rusiya işləyənlər Müdafiə Naziri postunda oturur, Baş Qərargah rəis postunda oturur. Rauf İsmayılov nə vəzifədir? Bu arqumentiniz çox düzdür. Və salam, bu Azərbaycan dövlətinə nifrət edən Azərbaycandan başqa bütün dövlətlərə, İrana, Rusiya, ABŞ-a, İsrailə, İngiltərəyə, Türkiyə işləyən kimlər varsa dövlətdə mühüm postlar tutun. Bir dənə Azərbaycana işləməsin. Azərbaycana nifrət edənlər yüksək vəzifəyə gəlməlidir. Bu prinsipdir. Biz bu prinsipi anlamalıyıq. Ki, bilək ki, bizim başımıza gələnlərin səbəbi hardan qaynaqlanır, nədən qaynaqlanır? Nəzakət Məmmədova təsir agenti ola bilər. Agent sözü həmişə cinayət demək deyil. Rusiyada xarici agent deyirlər, bilirsiniz də qanun qəbul ediblər. Xarici agent o deməkdir ki, hansısa xarici maliyyə mənbələrindən işləyən, xarici mənbələr də hamısı qeyri-legal deyil ki, qanunun mənbələr var, qrantlar var, nə bilim. Rusiya qanun verilir, qeydətə keçməlisən. Rusiyada qanun qəbul olur. Bəli, bəs, eyni qanun vericilik Amerika Birləşmiş Ştatlarında var. Eyni qanun vericilik 30-cu illərin, 38-ci ildə səhv eləmirəmsə, xarici agentlərin qeydiyyatı haqqında qanun Amerika Birləşmiş Ştatlarında var. Yəni, təsir agenti açıq fəaliyyət göstərən adamdır. Sübut varsa, bu adam doğrudan Rus casusu kimi tutulubsa, bunu açıq demək lazımdır. Açın cəmiyyətə, cəmiyyətə göstərin. Yoxdur, heçmələrini düşərləyiblər. Deməli, bu da Nəcməddin Sadıqovun haqqında danışılan bir işin təşkil hissəsidir. Rusiyanın təhdidinə təhdidlə cavab verirlər. Təbət bundan gedir. Bəs salam, başqa heç nə. Mən bu fikirləri bölüşmək istəyirdim. Üzr istəyirəm müdaxilə üçün. Çox xoşdur. Bir daha sizə təşəkkür edirəm. Çox sağ olun, Rəstun bəy. Sağ olun, var olun. Mən Azəfi Dimar Əsadından Rəstun bəyə bir daha təşəkkür edirəm.